Salam əziz tamaşaçılar. Ən bəsli insanı bərnaməsinə xoş gəlibsiniz. Bu bərnamə cümə günü Şəhrivərin 14-də 1299-da zəbt olur. Əziz tamaşaçılar, şümar telefonu ixtiyarınızdadır. Lütfən bizimlə irtibatda olun. Nəzərlərinizi, intiqadlarınızı, söhbətlərinizi çox xoşalırıq ki, eşidək. Bugün bərnaməmizdə söhbət edəcəyik Məhərrəmin və məzhəbin mordində və həmin cür ki, bilirsiniz, illər boyudur, Cümhur-i İslamı 41 ildir, 42 ildir təlaş edir ki, cəmiyyəni məzhəb eləyə, mərdumun, uşaqların beynin yusun və məzhəbi qonvan, bavər və ehtiqad mərdum hər cəmiyyədə yerinə vırsın və desin ki, mərdum məzhəbidir. Məhərrəm illəri nişan verdi ki, çox şeylər ki, Cümhur-i İslamı təbliğ edir, müşəxəsən, roşən, dəyir o cür. Bu söhbətlərlə icazə verin, gedək bugünkü qonağımızın sorağına Əmir Əskəri, üzvü Sazman-ı Cavanlar Hizb-i Komünist Kariyeri İran qonağımızdır bugün və bu mövzudə söhbət edəcəyik. Əmir Əskəri bərnaməyə həmbəsli insanlansınız, bu bərnaməyə çox xoş gəlibsiniz. Təşəkkür edirəm. Mən də sizə və əziz binəndələrinizə salam arz edirəm. İllər boyudur və hər il keçir ildən ilə mərdum öz hərəkətlərin, etiqadların ya o mərasim ki tuturlar hələ etiqadlarını ayırırlar Cümhur-i İslamın dövlətinin mərasimindən. Və demək olar ki, istəmirlər Cümhur-i İslamın məhərrəmi ilə tədai olalar. Xoş, bu ilin məhərrəmi fərqliydi. Yəni bir anlamdan bu il şahid edirik ki, mütəəssifanə virusu var idi, bu namı korona. Ki o da Cümhur-i İslamının hasili idi və bir nöqi bə lahaz behtaşlı bahis oldu ki, çox insan şirkət eləməsin. Bəli, xoş, bunun yanında bunu göstərdi bu il ki, Cümhur-i İslami tamamı bu nəmayişlərlə, tamamı bu ki, desin, rəvəndi behtaşlı, protokolu behtaşlı rayət olacaqdı, millət şirkət eləsin və çox təlaş elədi, çox təbliğ elədi, çox puğul xəşlədi. Bir dənə nəmayişi, dər vaqə, bir dənə teatri bir namı Muharrem oldu ki, çox az şirkət qonəndəsi var idi. Millət vaqən görsətdi, dər vaqə, bir növü demək olar ki, şirkəst Cümhur-i İslami, şəkəsli siyasət və İslami siyasını biz şahid olduq və bunun içində millətin çox nəxşi var idi. Cəmiyyə, dər vaqə bu 90%-dəri ki, yorulubla İslam zədə fərhəngindən, İslam siyasından ki, istəyir zorla özünü təhmil eləsin və ədəmi şirkətləri ilə bu mərasimlərdə bunu görsətdilər. Əlbəttə, bir teydad siyahi ləşkər və nəmayişlər icra eləyən ki, təvəssüt hükumət belə xərəbi yerlərdə ki, məhdud o da əqqasi oldu da, xob, şirkət eləmişdilər bu mərasimdə. Mərdum, Əmir Əskəri, şümala gedirlər, gəzməklərinə gedirlər, cəm olurlar, şadlıq edirlər. Mənim, xob, korona, ələn sən şərlədim, bais olubdur. Mənim sənə bu sual edəyəm, mərdum hər işlərin əncam verirlər, mənim məhərrəmdə şirkət eləmədilər. Məhərrəm birləri kəmrəng idi, çox kəmrəng idi. Yəni, o qədər kəmrəng idi ki, etiraz eləmişlər, hətta bir də plakartına gəlmişlər, xəbərlərdə yazmışlar ki, birlər məhərrəmin iyi gəlmir İslamilərdən, məzhəblərdən, hükumətlərdən. Sualımı bu cür soruşum. Bu vəziyyətlə ki, bilirik, mərdum hər yerə gedirlər, şumara gedirlər, gəzmək edirlər, toya gedirlər filan, mənim məhərrəmdə şirkət eləmədilər. Aya bunu demək olar ki, nişani budur ki, mərdum məzhəb qoriz və İslam qoriz olublar. İslam qorizlik, xob, bənoi demək olmaz ki, cəmiə, məsələn, tazalıqda bu rəvənd qabağa gedibdir. Dər hali ki, Cümhuriyyə İslami gələndən ilə cəmiə İslami dəyirdir. Yəni, Cümhur-i İslami özünü təhmil eləyibdir, dər vaqə bir unvanı ziddi inqilab İslami, ki özünü həmişə istir fərhəng İslami ilə görsəsin. İndi də bu çəhrə vaqən aşikar oldu. Yəni, cəmiənin indi təbiətən bir teyfi ki, inanırdılar ki, qabaqsan şirkət eləyirdilər cəmiənin indi 30%, 40%-i
Təqribən deyirlər ki, etiqadı var məzhəbə və bunun içində də bir neçə dərzət şirkət edirlər. O miqdarda şirkət eləməmişdilər və bu da bir etiraz bir hökumət və siyasətxay İslami və məzhəbzədə Cumhuriyyət İslamidir dərvaqə. Bunun çərçivəsindədir. Həmancı ki, işarə edirsiniz, bəzi fəaliyyətlərə əncam verirlər millət. Gedirlər indi şumalaya ayrı yerə. Bəli, bu bariz idi. Hətta nəbz şəbəkat ictimai də bərrisi eləsəydiniz, ki eləmişsiniz bir cəyirəm, bunu görsədi ki, millət etiraz deydi və bunun xəşminən etirazını bir zəban radikal, elə bir radikal dilindən etirazlarını elirlər ki, buracan 42 ildə görsənməyibdi dərvaqə Cumhur İslamının ömründə. Ben bu hemen işaretin devleti elan bu mezhep zadeci ve mezhep koyuzu Cumhur İslam'ın gelen vaxtdan başlanıp de. Ben Cumhur İslam'ı telaş edip hemşe özünde işare edin ki İran'ı bir tane mezhebi memleket görsesin, İslam'ı bir memleket görsesin ve telaş edip dünya ve her yere desin ki İslam ve mezhep İran'da çok geldi ve merdum İran mezhebidir. Hedefi ne emin edici İslam'ın bu işi elemeyine? Bu iki mehveri var. Bir budur ki, dokkanı məzhəb dərbəvə, məzhəb tükanının davam eləməğidir cəmiyyədə. Siyasət hay sərmayədari ki, İslami siyasidən təğziyyə edir və məzhəb mehverdir. Bir budur da budur ki, məzhəbi ideolojisinin çərçivəsinə, o payalarına ihtiyacı vardır. Və ayrı bir dəlil də budur. Məcami Beynülmiləli də bunu görsəsin ki, Cumhuriyyə İslami dərvaqə elə bir ki, məşruiyyəti varmış millətin tərəfindən. Hal ki, bu belə bir şey yoxdur və Cumhuriyyə İslamına hamı vaqifdirlər, milləti İrancı təhmir eləyibdir öldürməqlə. Ənvay bəst hay şikəncə və fişarlarından Cumhuriyyə İslami bu unvanı bir dənə hökumət cəmiyyənə hökm eləyibdir. Və bu siyah, bu üç tane mehverdəndir ki, qabağa gedir və istəyir ki, görsəsin dərvaqə bu nəmayiş teatr məzhəbi, indi çə bazgoşayı mərasim hay məzhəbi olsun, çə ayrı bir bəstilər olsun, bu məzhəb və İslamizə görsətmaq cəmiyyə bu təlaşdadır ki, xoşbəxtanə görürük ki, şəkəs yiyibdir bu 42 ildə. Ben deyim. Ne zeminelerle ben sayabildik ki, diye merdum inan, mezhepler ve maksan cavanların içinde ne cür eleyebildik, ne müşəxxəseler vardı ki, görsədir ki, İran'da merdum ne mezhepdiler, ne tənhaz mezhepdiler, ziddi mezhepdiler, maksan işaretim cavanların içinde. Bəli, çox vazihləşibdir. Əlbəttə, görürük bu bir seyri vardı da. Bu bir seyridir ki, bir axir, yəni bu son 4-4 dəhəyə gözəşdə, bu 40 ildə görsənir ki, mübarizə var idi. Həm cümbüşün novin rəhai zən, mübarizə əleyhə hicab indi də çox göstərdə olubdur. Məxsusən 96 yılından ki, doktorana inqilab çıxdı da, hicab istəmirlər və indi də etirazlarını şədid dərin və radikal dərin şəkildə müqabili Cumhuriyyə İslami edirlər. Ayrı bir məsələ budur ki, Ramazan ayında Cumhuriyyə İslaminin bir nəmayişi var idi, dərvaqə milləti dəstgir edir və biştərin amar ruzəxari və dərvaqə bir növ etiraz bu bənd məzhəb cəmiyyədən görürük ki, oruç tutan yoxdur cəmiyyədə, etiqadı yoxdur çünki oruç tutsun dərvaqə İslam'a. Və şirkət də mərasim məzhəbini indi işarə elədik əvvəli bəhsədə ki, Muharrəmdə bir qismətidir. Bəhs bazgoşayı yadınızda olsa neçə ay qabaq da var idi, mətrəh oldu və Cumhuriyyə İslami vaxtı gəldi Məşədi açdı, gördü ki, öz tərəfdarları da gəlmədilər. Dərvaqə məcbur oldu Tadaşdan bir əl saxlasın, bir ayrı bir rəvənd qabağa aparsın. Və bunun təbiətən nəxşələri də ba təvəccüb ki, cəmiyyə ziddi məzhəbdir. Bəli, koronanın da böyük nəxşi var idi. Bu unvanı bu ki, xaneyi öz allahlarının evi, dərvaqə müsəlmanların dərmüqabili korona dayanamadı və qarantinə oldu.
Ve hop masrafı alkol bir de ayrı bir faktörlerden de camiye İran'daki der vaka hop rabate seks rabate azade cinsi rabate azade cinsi ki hatta Avrupa'nın içinde de bazen görürüz ki eybeler rahat değil. Bəli İran'da əsər bu ki Cumhuri İslam'ının bir fişalları varmış ve muğayir bu əqide-i məzhəbidir bu şekli derde. Ancam tapır ki, müxalif ve müğayir ve sistem hayi məzhəbi ancam tapır. Partiler, bəhsi hayi ki olur. Mesela ben şahidim ve bilirim ki siz de şahidsiz. Bazı qoftamanları olur daxili keşfer ki, der rabitə ba ateizm ve der rabitə ba ziddi məzhəb bu mehberiyyatlarından bərqozar olur. Ve bir çox qeyri-ələni insanda vardıla, camiədə də bərqozar olur. Və bu qoftumanlar, qoftuman cəmiyyət, qoftuman danışçılar və çox qeşrinin, yəni cəmiyyənin böyük qismətlərindən mürid bəhs qərar tapır ki, cəmiyyənin be səmt ateizm və zidd din cümbəşinin fəal olmağını göstərir. Bəli, bəli. Əmir əsgəri, axırıncı sual təqribən 2 dəqiqə zat vaxtımız qalır. Axırıncı sual budur ki, siz o hesab ki üzvsüz və etiqadı var da o hesab ki zorla təvəssül eləməyəcəm, təvəssül olmayacaq zoraki mərdumi məzhəbdən ləxərə qutara, bu şərindən qutara və din azad olacaqdır və etiqadat dini azad olacaqdır aynı. Nə yollar var ki, məzhəb cüdayı olsun İrandan və bu qolu süpürülsün məzhəb xamın zindəqanlığından, xüsusi zindəqanlığından və şəxsi və ümumi zindəqanlıqdan amiz işbərləşdən. Nə yol var? Bəli, məzhəb zodayı ya məzhəbi süpürmək cəmiyyədən yəni behtərin yolu. Daha doğrusu budur ki, biz hezbinən də elə, biz də, mən özüm də elə, hamımız bunu düşünürük ki, bəhs-hay azad və nəqd azad bir məzhəb. Və din və bu tamam bu bəstha və çarçub های جامعه وقتی که آزاد oldu bir جامعه və hamı به صورت علمی و دیالکتik eləyə bildilə birbirini نقد eləsinlə və bir جامعه آزادی oldu ki بدون هر گونه حساسیت بدون هر گونه محدودیت bunların hamısı نقد oldu حجب oldu o zaman در مقابل منطقی که عبارت از در واقع دیالکتik در واقع در علم ریشه‌سی وارده خب جامعه به سمت بو جدیر که خب بو بست‌های خرافه‌ای که علمیدن دالده بعضی شیلردن که اینده قرن 21'den قرن 21'da olması gereken şeylerden dalıdı və bunu rədd eləyəcək. Cəmiyyət be səmt bu gedəcəkdir ki, vaqiyyətlə tərəf olacaq. Və xub bu vaqiyyət dinin içində məni tapmır. Bu vaqiyyət dər vaqə təbiyyətin içində məni tapır. İnsaniyyətdə məni tapır. Bizim məhəllədə vaxtımız var. Mən istəyirəm bir sual soruşam ki, amuzic pərvəriş necə olacaq və məsacid və məkanhay məzhəbin təklifi necə olacaqdır? Çünki bilirik ki, kələn-kələn həzinələr bunlara məsraf olur. Bunlar necə olacaqdır? Ya dövlət bunları həzinəsinin modunda da nə eləyəcək? Ya mədrəsənin amuzic pərvərişi modunda nə irdamlar eləyəcək? Yani manzuru fikirlerim der bu arada bu ki eğer komünizmi der vaka cezası komünizmi için biz istiyoruz der vaka komünizmi kargerinin der vaka düşüncesi çok budur ki bu tür merakezi ki vardı ve cayı der vaka پرورش خرافه و بست بی تعداد ارتجای شی در جسین کتابخانه‌لاره تبدیل اولسون مراکز علمیه تبدیل اولسون مراکزی که وارد در واقع مساجد دی و بولار بی در واقع جامعه‌نین ایتیمینه جامعه‌نین در واقع علمینه سرمایه گذاری اولسون کتابخانه‌لار اولسون علمین پرورش بو باعث olacaqdı که جامعه قباقا جسین به جای اینکه جامعه هر جون جوروق واپس گرالیقه طرف استیلا آپارسینا در واقع او طرفداران خرافه و مذاهب بله çok ممنون امیر اسکری وقتتوزو bizim ihtiyarımızda koydunuz teşekkür ederim sizden vaktimizin akşamına yetiştik Çox məmnunam mən də sizdən, əziz otaq fərmanınızdan və binəndələr isə. Sağ olun, xoş səbər. Əziz tamaşaçılar, bərnamə həmbəsliyi insanı tamaşa edirdiniz. Bu bərnamədə məhərrəmin moriddə və kubləm məzhəbin
beynindən getməyi və kəmrəng olmağa cami İranda ki, illər boyu Cumhur İslamı təlaş edir İranı məsələ göstərsin. Bəli, vaqəən bu illəri müşəxxəsən hər il bu cürüdür. Bəli, bir roşantar göstərdi ki, mərdum məsələ bu qolu şey tərədə xırdan doğramırlar. Mərdum mərdum ziddi məsəbdirlər, azadlıq istəyirlər, suqları istəyirlər, şadlıq istəyirlər, cavanlar, hamı mərdum göstərdilər Məhərrəmdəki Cümhur İslaminin Məhərrəmin təhvil almadılar və öz şadlıqları ilə, öz müsafərləri ilə göstərdilər ki, Cümhur İslamini istəmirlər. Nəfsdən müsəlsələ bərnaməyən axırına yetişdik. Bu bərnamə həm vəsir insani Əmir Əskəri ilə məzhəb və Məhərrəm mələdə edir. Gələn bərnamə qədər şad qalın.